Estoniyanın Xarici İşlər Naziri Urmas Reinsalu ölkə vətəndaşlarına Rusiyaya səfərdən çəkinməyi tövsiyə edib. O son günlərdə Rusiya Federasiyası tərəfindən agresiv anti-Estoniya ritorikasının xeyli artdığını bildirib. Bu səbəbdən də Estoniya Xarici İşlər Nazirliyi vətəndaşları Rusiya ərazisinə hər hansı səfərdən yayınmağa çağırıb. Mən bu xəbərdarlığı bir daha xatırlatmaq istərdim. Əgər Rusiyada qısa müddətli səfərdəsinizsə, sizi orada qalmağın zəruriliyi barədə ciddi düşünməyə çağırıram. Rusiya Ukraynaya qarşı müharibə aparan ölkədir və Estoniya vətəndaşlarına qarşı təxribatlar da istisna olunmur deyə o əlavə edib. Qeyd edək ki, avqustun 18-dən Estoniya, Rusiya vətəndaşlarının Estoniya tərəfindən verilmiş Şengen vizası ilə Avropa İttifaqına buraxılmasını dayandırdığını açıqlayıb.